Yaşı 40'dan yuxarı olan vətəndaşların vaksinasiya prosesi Sumqayıtda uğurla davam etdirilir. Sakinlər böyük ruh yüksəkliyi ilə peyvənd olunur. 2 nömrəli uşaq poliklinikasının baş həkimi Maysə İsmailova müəssisədə bu günə qədər vaksinasiya olunan sakinlərin sayını açıqlayıb. Vaksinasiya COVID-19 bəlası ilə mübarizədə ümid işığıdır, desək daha düzgün olur. Bugün virusa qalib gəlməyin yeganə yolu vaksinasiya olunaraq davamlı immunitetin yaranmasını təmin etməkdir. Ölkəmiz MDB ölkələri içərisində vaksinasiyaya başlayan ən birinci ölkələrdən biri olmuşdur və bu proses ölkəmizdə çox uğurlu aparılır. Həmçinin də Sumqayıt şəhəri vaksinasiya prosesində çox uğurlu işlər görür. Əhalinin peyvəndlənməsi yüksək səviyyədə aparılır. Artıq 40 yaş yuxarı vətəndaşlar peyvənd olunurlar. Bugünə qədər bizim poliklinikada 7272 peyvənd olunmuşdur. Bunlardan 4825-i ilkin vaksinasiya, 2447-si isə ikinci vaksinasiya olmuşdu. Biz əhalini bir daha peyvənd olunmağa dəvət edirik. Bildirək ki, peyvəndin birinci dozası vurulduqdan 28 gün sonra ikinci dozanın vurulması üçün təkrar qeydiyyatdan keçməyə ehtiyac yoxdur. Onu da vurğulayaq ki, peyvənd üçün Sumqayıtda 8 tibb müəssisəsində 44 məntəqə yaradılıb. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.